Türkiyədə keçirilən 15 il Türkiyədə Demokratiya və Milli Birlik gününə həsr olunmuş anım tədbirində xalq artisti Azərin səhnəyə çıxıb. Rentas xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, ifaçı prezident iqamətgahında keçirilən tədbirdə Çırpınırdı Qaradəniz mahnısını oxuyub. Sənətçi ifasının sonunda futbolçu Merih Dəmiralın Avropa çempionatında cəzalandırılmasına səbəb olan Bozqurd işarəsini göstərib. Tədbirdə iştirak edən prezident Rəcəb Tayyip Ərdoğan və xanımı Əminə Ərdoğan Azərini alqışlayıblar.